Salam dostlar, Asudun Yaşam kanalına xoş gəlmisiniz. Bugün Almanya'da aylıq xərclərimiz haqqında danışacağıq. Bir ay ərzində nəyə nə qədər xərcimiz çıxır, mənim nə qədər xərcim çıxır və sizin aşağı yuxarı nə qədər xərcləriniz çıxacaq. En azından bu videonun sonunda bunun haqqında biraz məlumata sahib olacaqsınız. Kanalda bununla bağlı bir dənə video var. Onu Asudun elədiyim dövrdə çəkmişdim. İndi artıq bir neçə aydır ki, Almanya'da normal işçi vizasından işləyirəm, normal maaş alıram və bu belə işlədiyimiz halda nə qədər xərcimiz çıxır, xərclərimiz artırmı, biraz da buna baxacaq əslində. Videoya başlamamışdan əvvəl isə dostlar, onu demək istəyirəm ki, videonu izləyənlərin çox böyük bir hissəsi nə kanala abunə olmur, nə videonu bəyənmir. Mən bu videoları sizin üçün hazırlayıram və bu videolardan hər hansısa bir qazanc mənbəyim yoxdur mənim. Bunun üçün çox əmək verirəm. En azından bu əməyin qarşılığında bu videoların daha çox insana faydası olmasını istəyirəm. Daha çox insanın qarşısına çıxsın istəyirəm. Ona görə də en azından videonu bəyənib, komment yazıb və kanala abunə ola bilərsiniz. İndi isə mövzunu çox uzatmadan başlayaq. Deməli dostlar, Almanya'ya gələn hər kəsin ödəyəcəyi mütləq formada olan şey odur ki, ev kirayəsi. Ev tapmaq mövzusu Almanya'da onsuz da çox çətin bir mövzudur və bu şəhərə, bölgəyə görə çox dəyişən bir şeydir. Mənim özüm hal-hazırda qaldığım yerdə 407 euro pul ödəyirəm. Bunun içində də əlavə olaraq evin internetindən işıq pulu daxildir. İşıq pulu Almanya'da əslində əlavə ödədiyimiz bir şeydir, amma mən bunun hamısını bir yerə toplayıb o formada ödəyirəm. Ona da belə deyim, adam başına 20-25 eurodan hesablaya bilərsiniz. Elektrik pulu üçün ev internetini də adam başına yenə 20 eurodan, 20-25 eurodan hesablaya bilərsiniz. Təbii ki, burada bəzi paketlər var ki, hətta gəldiyinizdə ilk 10 ay çox az ödəyirsiniz və yaxud da ki, 10 ay pulsuz ödəyirsiniz, sonra 2 ay boyunca istifadə edirsiniz və s. belə paketlər var. Mən artıq Almanya'da 5 ildir yaşayıram, ona görə artıq məndə bu paketlərdən yoxdur, amma mən standart məbləğ ödəyirəm. Ona görə də mən hamısını birləşdirib bir yerdə ödədiyim üçün mən birbaşa məbləğ deyirəm. 407 euro mənim ümumi olaraq aylıq ev kirayəmə pul çıxır, ev kirayə və içinə də elektriklə dediyim kimi internet pulu daxildir. Amma təbii ki, bu sizin qaldığınız yerə görə dəyişən bir şeydir. Mənim olduğum şəhər Erfurt, yəni belə deyim, çox ucuz bir yer olmasa da çox da bahalı bir yer də deyil əslində. Yəni ev qiymətləri yenə 400-500 eurodan başlayır və mən də VG-də qaldığım üçün, yəni bu qiymət çox normal bir qiymətdir və şəhərin mərkəzinə yaxın bir yerdə qalıram. Yəni bu qiymət ümumiyyətcə uyğun bir qiymətdir, amma təbii ki, bu dediyim kimi başqa şəhərlərə getdiyinizdə qiymətlər dəyişir. Bəzi insanlar deyir ki, Almanya'da ev qiymətləri çoxdur. Məsəl üçün 900.000 eurodan başlayır evlər. Yəni o cür deyil, amma o cür olan yerlər də var. Məsəl üçün Berlinə getsəniz, Hamburqa getsəniz, bəzilərində ev də tapa bilmirsiniz. Məsəl üçün Berlində ev tapmaq məsələsi çox çətindir və qiymətlər də çox uçuq qiymətlərdir buna görə. Bəs belə deyək, ucuz şəhərlər yoxdur Almanya'da. Təbii ki var. Yəni ucuz ev kirayə edə biləcəyiniz şəhərlər təbii ki var. Bunlar da amma böyük şəhərlər deyil. Azərbaycandan bura gələn insanların çoxu çalışır böyük şəhərlərə getsin, amma təəssüf ki, böyük şəhərlərdə sizin ucuz bir ev tapmağınız çox çətindir. Yəni mümkündür, yenə mümkünsüz deyil. Bəzi şəhərlər var ki, yenə də bəzən ucuz ev tapmaq olur, amma çox çətindir. Əsasən kiçik şəhərlərdə ucuz evlər tapa bilirsiniz. Bunu keçən videomda da demişdim. Mən ilk Almanya'ya gəldiyim şəhər Wernigerode-dir. O həmin şəhər balaca şəhərdir, amma evlər orada dəhşət ucuz idi. İndi hal-hazırdakı qiymətlərindən xəbərim yoxdur, amma yəni bahalaşsa da digər böyük şəhərlər kimi bahalaşmış olmaz. Yəni o vaxtlar mən baxanda 2 otaqlı bir evə tək başına bir insan 300-350 euroya tuta bilirdi, yəni ödəyə bilirdi. Yəni çox münasib bir qiymət idi, belə deyim. Bu təbii ki, dediyim kimi şəhərə, bölgəyə görə dəyişən bir şeydir. Xüsusən də belə deyim, kasıb əyalətlərdə, Türingendə, Zaksendə, Zaksenanhaltdə, Mecklenburg əyalətidir. Bu əyalətlərə gələndə siz daha nisbətən ucuz evlər tapa bilirsiniz. Təbii ki, yenə bu əyalətlərin içində böyük şəhərləri nəzərdə tutmuram. Çünki bunların içində məsəl üçün Leipzigə getsəniz evlər yenə nisbətən kənar şəhərlərinə baxanda Zaksenin daha bahalıdır, amma yenə də Leipzigdə də ən azından digər qərb əyalətləri kimi bahalı evlər yoxdur. Deməli keçək aylıq market xərclərinə. Mənim dostlar aylıq 250-300 euro xərcim çıxır. Keçən dəfə aylıq xərclər videosu çəkəndə bu xərclərim mənim az idi. Təbii ki, ausbildung edirdim və bəzi şeyləri belə deyim bir növ azaltmaq məcburiyyətində idim və o cür azaltmışdım və mənə bəs edirdi həqiqətən də. İndi hal-hazırda 250-300 euro çıxır aylıq. Bəzən insan daha çox alış-veriş eləyir, bəzən daha çox yeyir, amma bəzən də az yeyirsən. Yəni bu dəyişən bir şeydir və bu insana görə dəyişən bir şeydir təbii ki. Məndə 250 çıxa bilər, 300 çıxa bilər, sizdə 400-500 çıxa bilər. Bəzi insanlarda bəlkə daha da az çıxa bilər. Yəni bu dəyişən bir şeydir və təbii ki, bunun içinə əlavə olaraq təmizlik ləvazimatları və s. heç biri daxil deyil. Onları da birazdan deyəcəyik. Mən hər dəfə aylıq xərclər videosu çəkəndə insanlar mənə gəlib deyir ki, necə ola bilər o qədər xərc
xərcin çıxır. Bizdə həftəlik bəzən bir dəfə marketə giririk 150-200 evro çıxır. Yəni bunu mən də başa düşmürəm. İnanın ki, mən də bilmirəm necə olur. Sizdə bu qədər xərc nə qədər niyə çıxır, mən onu bilmirəm. Yəni girib 150-200 evroluq market alış-verişi eləmişdiyim var, amma o mənə bir həftə yox, 2-3 həftə yəni gedib belə deyim. Yəni ona görə mənə də qəribə gəlir. Yəni 150-200 evro bir həftədə xərcləmək bir nəfər üçün mənə görə çox aşırı çox gəlir. Və təbii ki, yəni burada gedib hər şeyin ən bahalısını seçib alsanız, yenə inanmıram o qədər çıxa, amma yenə biraz xərcləriniz yüksək çıxa bilər. Təbii ki, gedib ən ucuzunu da alsanız daha da ucuz çıxarda bilərsiniz. Mənim aldığımdan da biraz ucuz çıxarda bilərsiniz. Amma dediyim kimi bu insandan insana dəyişən bir şeydir və sizin ola bilər ki, xərciniz daha çox və ya daha az çıxa bilər. Mən heç kəsə heç nə deyə bilmərəm, amma mənim bu qədər xərcim çıxmır və həftəlik 150-200 evro xərcləmirəm market üçün. Bundan əlavə olaraq mənim aylıq olaraq ödədiyim başqa bir məbləğ də odur ki, telefonun internet pulu. Ya bunu evin internetindən qarışdırmayaq. Bu telefonun internetidir. Amma Almaniyada belə şeylər də var ki, ev və telefon internet pulunu birləşdirmək də olur. Yəni bir yerdən həm ev üçün internet alırsınız, həm də mobil operatorunuz üçün də sizə internet verirlər. Yəni belə paketlər də var. Məndə elə bir şey deyil. Mən əlavə olaraq Aldi Talk istifadə edirəm. Almaniyaya gələndə elə ilk girib aldığım nömrədir. Onunla da davam edirəm. Açığı çox nömrə dəyişdirməyi sevən bir insan olmadığım üçün və aylıq ödədiyim məbləğ 19 evrodur. 19 evroya da nə qədər internet alıram? 19 evroya 100 GB internet alıram. Burada mənə qəribə gələn şeylərdən biri odur ki, mən eyni pulu ödəyirəm və hər səfərində mənim internetim dəyişir. Bu internet paketi əvvəl 100 GB deyildi, çox az idi. Yavaş-yavaş məbləği biraz azaldaraq internetin də şeyini artırdılar, gigabaytını artırdılar ki, yəqin ki, başqa bir mobil operatora keçməyək deyirlər. Açığı belə deyim, biraz daha ucuz nömrələr də görmüşəm, amma 2-3 evroya görə keçmək istəmirəm. Uzun müddət istifadə etdiyim nömrədə əslində heç nömrəni dəyişdirmədən də keçmək olur, nəysə. Amma yəni heç 2-3 evroya görə bunu eləyəcək deyiləm. Ödəyirəm uzun müddətli bunu. Mənim ödədiyim internet paketləri içində bu ən böyük paketdir. Bunun təbii ki 9 evroluğu da var, 15 evroluğu da var. 15 evroluq paket səhv eləmirəmsə 50 GB-dır. 9 evroluq paketdəki səhv eləmirəmsə 25 GB-dır. Yəni açığı 9 GB belə götürüb evdə internetiniz varsa, yəni rahatlıqla yola verə bilərsiniz. Sadəcə olaraq mən çox istifadə etdiyim üçün evdən kənarda mən 100 GB alıram. Yenə təbii ki bitirə bilmirəm, çox gəlir, amma yenə mənə bəs eləyir yəni bir ay ərzində. İnternet pulundan başqa Almaniyaya gələndə bir çox insan burada səyahətə aylıq pul xərcləyir. Təbii ki bu səyahət dediyimiz yəni o demək deyil ki, illa ki başqa bir ölkəyə uçacaqsan və s. Almaniya daxilində də başqa şəhərlərə gedə bilirsən və yaxud da ki hər hansısa bir etkinlik olur, o etkinliyə qatılmaq üçün gedirsən. Yəni belə deyim, buna da səyahət deyə bilərik. Başqa şəhərə gedirsən, oranı görürsən və s. Mən bunun üçün aylıq belə deyim 100 evro ayırmışam. Ayırıram yəni hər ay. Bəzən bu daha az çıxır, bəzən də daha çox çıxır. Bunun üçün çünki fikirləşdim və dəqiq bir məbləğ yaza biləcəyimi düşünmədim. Sadəcə olaraq fərazi bir rəqəm düşündüm ki, okey 100 evro aşağı yuxarı, yəni ortalama götürəndə bəs eləyir. Təbii ki bəzən çox çıxır, bəzən də demək olar ki heç xərcləmirəm. Yəni bu da olur. Ona görə bunu 100 evrodan hesablaya bilərik. Bundan əlavə olaraq da belə deyim, biletə əlavə olaraq pul ödəmirsiniz. Yəni Almaniyada hər hansısa bir yerə getdiyinizdə onsuz da ki, əgər Deutschland tiketiniz varsa, Deutschland tiketindən hər yerə pulsuz gedə bilirsiniz. Pulsuz dediyim, yəni aylıq 63 evro ödəyirsiniz, amma əgər işə tramvayla, avtobusla zaten gedib gəlirsinizsə və yaxud da ki metro ilə gedib gəlirsinizsə, əlavə olaraq ayda bir dəfə, 2 dəfə başqa bir şəhərə qatarla gedib gəlirsinizsə, bu demək olar ki, artıq pulsuz kimi bir şey olur. Bu da əvvəllər 49 evro idi. İllər keçdikcə yavaş-yavaş 63 evroya qaldırdılar. İndi də istəyirlər ki, bu məbləği də artırsınlar, amma hal-hazırda məbləğ 63 evrodur. Az əvvəl market alış-verişi mövzusunda dedik ki, əlavə xərclərim olur, şəxsi xərclərim olur. Onu ora daxil eləmirəm. Həmin məbləğ bəs nə qədərdir? Həmin məbləğ də 120-150 evro arası dəyişir. Və təmizlik ləvazimatları olsun, nə bilim, salfetkadır və s. Yəni bu cür şeyləri nəzərdə tuturam. Hər şeyi bir yerə toplayanda 120-150 evro arası aylıq. Bəzən çıxır, bəzən çıxmır. Belə deyim, bəzi şeylər var ki, alırsan 2 ay istifadə edirsən, 3 ay istifadə edirsən. Bəzi şeylər də var ki, ayda 2 dəfə alırsan. Yəni biraz dəyişkən bir şeydir. Amma yəni 120-150 evro arası belə deyim, biraz məbləği yüksək tutub bu formada ağlınızda tuta bilərsiniz. Məndə də aşağı yuxarı bu qədər məbləğ çıxır. Təmizlik ləvazimatları demişkən, bərbəri də təmizliyə sayaq. Bərbər üçün nə qədər çıxır? Aylıq belə deyim, mən bərbər üçün 20-30 evro arası pul verirəm. Bu da təbii ki, bərbərə görə dəyişir. Mən bərbərin tanıdığım bir insan deyə bəzən daha da az ödəyə bilirəm, amma 20-30 evro arası çox vaxt dəyişir. Bəzi bərbərlər var ki, biraz daha belə deyim,
VIP xidmətlər verir. 30-40 evro, 50 evroya qədər bu məbləğ dəyişə bilir. Amma təbii ki, bu hər yerdə belə deyil. Bu xərclərdən əlavə olaraq isə Almaniyada ödəməli olduğumuz məcbur olan bir şey Rundfunk Beitrag dediyimiz bir şeydir. Yəni radio pulu deyə bilərik ümumiyyətcə, radio televiziya pulu. Bu məbləğ də ki, belə deyim, 3 aylıq bir məbləğdir. 3 ayda bir ödəyirsiniz. Aylıq 18 evroya düşür. Səhv eləmirəmsə 55 evroydu. Aylıq da 18 evroya düşür. Əgər bir evdə bir neçə nəfər qalırsınızsa, onda o məbləği bölürsünüz. Yəni belə deyim, adam başına deyil, bu ev başınadır. Əgər misal üçün bir evdə 5 nəfər qalırsınızsa, o 5 nəfərə bölünür bu 55 evro. Əgər 2 nəfər qalırsınızsa, 2 nəfərə bölünür və yaxud da ki, tək qalırsınızsa, bütün məbləği siz ödəməlisiniz. Mən tək qalırmışcasına sizə bunu deyim, aylıq 18 evro bu ödənir. Amma bunu 3 ayda bir ödəyirsiniz, belə deyim. Hər ay ödəmirsiniz. 3 ayda bir 55 evro sizin hesabınızdan avtomatik olaraq pul çıxılır buna. Bundan əlavə olaraq mənim təbii ki, xərclərim var. Bu xərclərin içərisində, misal üçün bu videonu çəkirəm. Bu videonu editləmək üçün olan edit proqramım var. Bu videolar üçün thumbnaillər hazırlayıram, belə deyim. Həmin thumbnaillər üçün də, misal üçün Canva-da hazırlayıram. O Canva üçün də aylıq mən pul ödəyirəm. Əlavə bu formada ödədiyim bir çox proqram var. Videolarımı saxlamaq üçün əlavə bir neçə bu formada şeylər var. Bunların heç birini təbii ki, mən burada deməyəcəm sizə, amma bunlar da mənim əlavə xərclərim var. Onu tam olaraq hesablamamışam. Hamısının birləşdirəndə nə qədər çıxır, amma hardasa 150-200 evro civarında bir məbləğ tutur o da. Təbii ki, dostlar, mən artıq Almaniyada normal işləyirəm və normal işləyən olaraq mənim xərclərim bu qədər çıxır. Sizdə də aşağı yuxarı bu xərclər çıxacaq böyük ehtimal. Amma təbii ki, bəzi xərcləri biraz azalda və qısa bilərsiniz. Əgər Ausbildung edirsinizsə və yaxud da ki, biraz maddi vəziyyətiniz pisdirsə, bunları biraz qısa bilirsiniz. Amma aşağı yuxarı bu məbləğ çıxır. Əgər Almaniyada minimum maaşla işləyirsinizsə belə, siz bu xərcləri rahatlıqla qarşılaya bilirsiniz. Əlavə olaraq kənara da pul ata bilirsiniz. Burada heç bir problem yoxdur. Əgər Almaniyadakı maaşları hesablamaq istəyirsinizsə, Almaniyada hal-hazırda minimum maaş saat başına 13 evro 90 sentdir. Bu gəlir aşağı yuxarı 2400-2500 evroya çıxır. İndi gələn ildən bu məbləğ biraz da artacaq. Yəni minimum məbləğ 14 evronun üstünə çıxacaq. Bu formada dostlar, əgər hesablamaq istəyirsinizsə, özünüz də hesablaya bilərsiniz ki, görək nə qədər çıxır, nə qədər qazanaram, minimum qazansam. Amma son fikirləşin ki, yəni hər hansısa bir təhsili olmayan, hər hansısa bir, belə deyim, ən aşağı maaş verilən işlərdədir bu maaş. Təbii ki, bu maaşı çox şirkət vermir, daha yüksəyini verir, ən azından 1-2 evro da olsa yüksəyini verir, o formada hesablaya bilərsiniz. Və yaxud da ki, mühəndis olaraq gəlib işləyəcəksinizsə, aylıq 17-18 evrodan minimum hesablaya bilərsiniz. Və yaxud da ki, Ausbildungu bitirəndən sonra 16-17 evrodan hesablaya bilərsiniz minimum. Daha sonrasında təbii ki, bu da dəyişən məbləğdir. İlləri keçdikcə bu dəyişir və hər şirkət də eyni vermir. Bəzi şirkətlər daha çox verir, bəzi şirkətlər daha az verir. Bu da sizin işləyəcəyiniz yerə görə dəyişir. Ümumi olaraq mənim aylıq xərclərim bu qədər idi. Ümid edirəm ki, bu video sizin üçün faydalı olar. Bütün videolarda bunu deməyə çalışıram dostlar. Mən biliyim, paylaşdıqca çoxaldığına inanan bir insanam. Ona görə də bütün bildiyim, edindiyim təcrübələri sizlə paylaşmağa çalışıram. Amma təbii ki, bu qədər əmək verirəm, video çəkirəm, editləyirəm və ən azından bu videoların daha çox insanlara çatmağını istəyirəm. Buna görə də ən azından videonu bəyənməyi, komment yazmağı unutmayın. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənədək.